Salam əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün sizlərlə çox ləzzətli, çox dadlı, hər kəsin çox sevəcəyi bir hazır yuxadan bir qəlyanaltı hazırlayacağım. Çox dadlıdır, sizə də hazırlamağa məsləhət görərdim. Başlayaq hazırlamağa. Bir ədəd qırmızı biber götürmüşəm, uzun sov doğrayıram. Bir ədəd yaşıl biber götürmüşəm. Yenə uzun sov doğrayıram. Samanvari bu cür. Və bir ədəd orta boy soğan götürmüşəm. Soğan da həmçinin doğrayıram uzun sov şəkildə. ₺250 toyğun sinə əti götürmüşəm. Doğrayıram yenə samanvari. Qaba biraz yağ əlavə etmişəm. Soğanı tökürəm qaba, qovururam. Biraz qovrulduqdan sonra yaşıl biberlə qırmızı biberi əlavə edib yenidən qovururam biraz. Yenidən qaba yağ əlavə etdim. Doğradığım ətləri əlavə edirəm, qovururam bu cür. Duz əlavə edirəm, pul biber əlavə edirəm üzərinə. Qovururam yaxşıca. Bu cür qızardı. İndi götürürəm. Hazırladığım qarışımın üzərinə əlavə edirəm. Qarışdırıram yenə. Üzərinə göyərti, kişniş süd, göy soğan əlavə edirəm. 2 xörək qaşığı keçub əlavə edirəm. Yaxşıca qarışdırıram. Bu cür hazır lavaşlar götürmüşəm. Yəni, qara lavaş götürmüşəm. Bütöv lavaşdır. İçərisinə 2 qaşıq islikdən əlavə edirəm. Və bu cür bükürəm. Asandı, çox az ərzaqdan istifadə edərək hazırlanır və çox da dadlıdır. Bu cür bükdüm. Başqa bir tavaya yağ əlavə etmişəm, az. İndi qızardıram. Bu cür iki üzündə qızardıb götürəcəm. Əziz xanımlarımız, qəlyanaltımız hazırdır. Çox dadlı, çox ləzzətlidir. Evdə hər kəs çox bəyəndi. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənməyi, yaxınlarınızla paylaşmağı unutmayın. Yeni videolarda görüşərik.